Bərdədə baş verən yol qəzasında 4 nəfər xəsarət alıb. Bərdə rayonunda bir neçə nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Qala News xəbər verir ki, hadisə Mirzəxan kəndində qeydə alınıb. Belə ki, VAZ 21011 və VAZ 2106 markalı mini avtomobillərin toquşması nəticəsində 4 nəfər İsmayilov Ruslan, Eldarov oğlu Fətəliyev Əli Zamin, İsrailoğlu, Allahyarova Türkan Eldarqızı və daha bir nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Bərdə rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdiriliblər əsər atalanlardan birinin vəziyyəti yaxşı olduğu üçün o evə buraxılıb fakla bağlı araşdırma aparılır.